Biz 5 il öncə bir yola çıxmışıq ki, bu yol vasitəsilə bir amalı doğrultmağa çalışırdıq. Böyüklərin hamısı sizin boyda olanda da müharibə var idi. İnsanlar necə olur ki, fədakarlıq edə bilirlər? Şəhidlərimiz sübut elədilər ki, biz varıq, mümkündür, yenə mümkündür. Bunlar eşidir ki, mənim atam şəhid olubsa, bu boş yerdə şəhid olmayıb. Əmanət yarımçıq qalan arzuların əlindən tutmağı bacardı. İlk fədakarlığı valideynlərimizdən öyrənirik ki, bu bizi böyüdür, saxlayır. Həqiqətən uşaqlarımızın və özümüzün üzümüz güldü və biz bir-birimizə dərdimizi bölüşərək çox doğmalaşdıq. Fədakarlıq eləmək üçün daha böyük şeylər də ola bilər, amma sən nə edə bilərsən? Hər kəs fərd olaraq əmanət layihəsi olmalıdır. Dedik ki, biz bu fəaliyyətə bu gün başlamalıyıq. Cəmiyyətimizdə bu cür layihələr olsa, buna dəstək verən insanlar olsa, bunların içindən böyük fədakarlar yetişəcək. Nə qədər bu uşaqlar var, gül balalar, balacalar var, bunlar böyüyürlər. Bunlar böyüyənə qədər müəllimlərimizin də fədakarlığı davam edəcək. İnsanlar ona görə pislik edirlər, yaxşılıq etməyin həzzini dadını bilmirlər. Əmanət layihəsi əziz müəllimlərimizin bu layihəyə əmək qoyan hər bir kəsin timsalında göstərdi ki, nəinki müharibə dövründə birləşə bilirik, müharibədən sonra da biz yaxşı işlər ərsəyə gətirib xalqımıza layiqli şəkildə xidmət edə bilirik. Şəhidlərin bizə qoyub getdiyi mirasların içində bəlkə də ən başlıcası məhz fədakarlıq fəlsəfəsidir. Əmanət layihəsi fədakarlığın bir simvoludur. Fədakarlıq bu məmləkətdə yaşayır və fədakar insanlarımızın sayı çoxdur. Əmanət layihəsi biraz təvazökarlıq edir, özünü çox reklam eləmir, amma məncə reklam olunmalıdır, təbliğ olunmalıdır ki, başqalarına da örnək olsun. Əmanət layihəsini təşkil edən mənim dostlarımdır. Fəaliyyətlərində səmərəli, uzun və Azərbaycan xalqına xüsusilə də həssas olan məqamlarda daha çox xidmətlərini arzulayıram. Əziz ailələr və əziz uşaqlar, sizə xidmət eləmək bizə ləyaqət verir.